Keçən il bir yazımda həkimlərimizi tənqid etmişdim. Xeyli də maraqla qarşılandı. Üstündən bir neçə gün keçəndən sonra tanımadığım bir nömrədən zəng gəldi. Açıq kimi salamsız zadsız. Alo, cəramətdir? Bəli, buyurun. Sənlə görüşmək istəyirəm. Kimdir ki, nə məsələdir? Çovut bir səslə. Görüşəndə bilərsən. Gəlin Bakı Dövlət Universitetinin həyətinə burdayam. Yox, yer deyim, ora gəlin. Əlimdə işim var, vallahi. Həm də görüşmək istəyən mən olsaydım, dediyiniz yerə gələrdim, amma siz zəng gəlmisiniz. Mən də deyirəm ki, universitetdəyəm. Buyurun. Danışdığı sözlərin sonundakı nidaları elə telefondacə hiss eləyirdim. Tez yaddaşımı vərəqlədim, götürqoy elədim ki, bu adam nə üçün görüşə bilər mənimlə? özü də bu qədər hirslidir, gəlidir. Görürsən, nə səf eləmişəm. Kimin bostanına daş atmışam, kimin toy oğuna kiç demişəm. Nə qədər fikirləşdim, ağlıma bir şey gəlmədi. Zəng eləyən adam isə heç aradan yarım saat keçmədi ki, gəlib çıxdı. Yanında da 2 nəfər. Əl uzatmaq istədim, amma dedim birdən salamı almaz, pərt olaram. Ala, həkimlər haqqında niyə ağzına gələn demisən, yazmısan? O nədir? dedi. O tanışdıqça yanındakı 2 nəfər mənə tərs-tərs baxırdı. Lazım olsa məni 1 dəqiqənin içində udardılar. Bircə ondan rahat idi ki, Bakı Dövlət Universitetində hamı məni tanıyır, orada işləyirəm. Yəni öz meydanımdır. Elə öz meydanım olduğu üçün də oturan kimi çay sifarişi elədim. Çay gələnə kimi oğlan söhbətinə yenə öz üslubunda davam eləyirdi. Mənim bütün nəslim həkimdir atam, anam, bacım, arvadım, o nə yazdı yazmısan. Mən öz məmləkätimi və onun adamlarını yaxşı tanıyıram. Bildim ki, burada mübahisə eləməyi yeri yoxdur. Əvəla onlara gücüm çatmaz. İkincisi, lap məhəllə uşaqları kimi adam yığıb, adam çağırıb necə lazımda söhbət eləsəm də, yenə ucuzan tərəf mən olacağam, bilirəm. O mənada ki, məni daha çox qınayacaqlar. Ona görə də Söhbəti çox uzatmadım. Dərindən nəfəs alıb qaqaşa dedim: "Bir səhv də olub, üzr istəyirəm." Sonra əlimi stolun üstündə qəndə qoydum və on dişdim. Bu qənd haqqı, bu bərəkət haqqı xəbərim olmayıb. Bilsaydım sənin atan, anan, bacın, xanımın həkimdi, heç o yazını yazardınmı? Xüsusən qəndə and içəndən sonra xeyli sakitləşdilər, toxtadılar. Siz Allah məni bağışlayın. Dönə-dönə üzr istəyirəm. Atana, anana, bacına, xanımıza da mənim üzrxahlığımı çatdırın, mütləq xahiş eləyirəm. Obsiyan ça gətirənə kimi söhbət bağlandı. Üçü də mərhəban və səmim bir şəkildə sağollaşıb getdilər. Arxadan bir xeyl onlara tamaşa elədim. Yaxşı da geyinmişdilər. Ümumiyyətlə baxan kimi bilirdin ki, onlarda hər şey var. Sağlamlıq, boy-buxum, yaraşıq, evəşik, pul, maşınlar dircə beyin yoxdur beyin